Sərhəd ləpirçiliyi sərhədçilərin xidməti peşəkarlığının tərkib hissəsi olduğundan, sərhəd nariyatları qarlı hava şəraitində sərhədin pozulması əlamətlərinin vaxtında aşkar edilməsi məqsədi ilə xidmətə çıxmazdan əvvəl ləpirçilik məşqlərinə cəlb olunurlar. Sərhəddə xidmət aparan zaman təhlükəsizlik tədbirlərinə riayət olunması məqsədi ilə sərhəd nariyatları təlimatlandırılarkən, mühafizə edilən ərazinin xüsusiyyətləri və havanın təsiri nəticəsində ərazidə əmələ gələ biləcək dəyişikliklər, hərəkət edərkən təhlükəli sahələri keçmə qaydası, ərazidə sərhəd zastavasına və isinmə məntəqəsinə aparan səmtlər və ən qısa yollar barədə təlimat verilir. Sərhəd pozucularının hərəkətini çətinləşdirmək və yaxalamaq məqsədi ilə sərhəd nariyatlarına əlverişli şəraitin yaradılması üçün xidməti ərazidə mühəndis qurğuları və maniyələri quraşdırılır. Sərhəd nariyatları tərəfindən zastava sahəsində quraşdırılan mühəndis qurğuları və maniyələri müntəzəm olaraq yoxlanılır, şübhə doğuran əlamətlər aşkar olunduqda dərhal müvafiq qaydada tədbirlər həyata keçirilir.